qədim Alban məbədi ətrafında olan 3 evlə birlikdə vahid kompleks şəklində bərpa ediləcək. Hadrutda və ətraf kəndlərə gələn turistlərin turizm obyektləri haqqında məlumatlandırılması üçün bu tarixi mülkün bərpa edilərək turizm məlumat mərkəzinə çevrilməsi nəzərdə tutulur. Hadrut qəsəbəsi ilə yanaşı Tux kəndi də turizm potensialı ilə seçilir. Burada tarixi memarlıq, ekoturizm və agroturizm istiqamətləri inkişaf etdiriləcək. Tuğun turizm potensialı nəzərə alınaraq gələcəkdə burada kamping zonaların yaradılması, turizm marşrutunun təşkili planlaşdırılır. Həmçinin burada kiçik etnografik festivalların keçirilməsi və kulinariya təlim mərkəzinin tikintisi nəzərdə tutulur. Tux kəndində tarixi tikililər, küçələr, hasar və darvazalar qədim memarlıq üslubunda bərpa olunacaq. Ümumi sahəsi 99 hektar olan ilk yaşayış məhəlləsi Tux kəndinin təsdiq edilmiş baş planına uyğun qaydada salınacaq. 1089 nəfərin yaşaması üçün nəzərdə tutulan bu məhəllədə ilkin mərhələdə 104 fərdi tarixi ev bərpa olunacaq. Bundan əlavə məhəllədə 360 yerlik məktəb binası, 50 yerlik bağça binası, ticarət mərkəzləri, məscid, kilsə, aptek, meyvə və tərəvəz üçün ambar da olacaq. Ümumiyyətlə, burada yaşayacaq əhalinin məşğulluğu tam təmin olunacaq. Tux kəndində tikinti bərpa işləri 2025-ci ildə tamamlanacaq.